Heydər Əliyev Fondunun prezidenti, Milli Məclisin deputatı Mehriban Əliyeva Azərbaycan Respublikasının birinci vitse-prezidenti təyin edilib. Bu barədə ölkə prezidenti sərəncam verib. Qeyd edək ki, Mehriban Əliyeva Arif qızı 1964-cü il 26 avqustda Bakı şəhərində ziyalı ailəsində anadan olub. O, 1982-ci ildə Bakı şəhəri 23 nömrəli orta məktəbi qızıl medalla bitirərək Nəriman Nərimanov adına Azərbaycan Dövlət Tibb Universitetinin müalicə profilaktika fakültəsinə daxil olub. 2002-ci ildə Azərbaycan Gimnastika Federasiyasının prezidenti seçilib. 2004-cü ildən Yeni Azərbaycan Partiyası Siyasi Şurasının üzvü, 2013-cü ildən partiyanın sədr müavinidir. 2005-ci ildə Azərbaycanda ilin qadını, 2014-cü ilin mayında isə The Business Year jurnalı tərəfindən ilin birinci xanımı seçilib. 2010-cu ildə Fransa Respublikasının nüfuzlu Şərəf Legionu ordeni ilə tərtif edilib. Mehriban Əliyeva 1983-cü ildə İlham Əliyev ilə ailə həyatı qurub, Leyla, Arzu və Heydar adlı 3 övladı var. Azərbaycan dövlətçiliyi tarixində ilk dəfə olaraq birinci xanım statusunu məhz Mehriban Əliyeva formalaşdıraraq cəmiyyətin həyatına birinci xanım ənənəsini gətirib.